Salam, mən Davod Qazmov hekiməm. Bugünkü mövzumuz steroidlərin çorqanizmə mənfi təsiri barəsindədir. Xatırladım ki, steroidlər əsasən məşq edən kişilər tərəfindən bədən çəkisinin yığılması üçün istifadə edilən preparatlardır. Ancaq bu steroidləri qəbul edən kişilər çox zaman onların orqanizmə ola biləcək mənfi təsirlərini heç düşünmürlər, ağıllarına belə gətirmirlər. Xatırladım ki, steroidlərin insan orqanizminə aşağıdakı mənfi təsirləri var. Bir keçəlləşmə. Steroidlər hormonal preparatlar olduqlarına görə, həmin hormonun qanda səviyyəsinin artması istərsəməz saçın tökülməsinə gətirib çıxarır. Dəridə dəyişikliklər, bunlar özünü səpkilər şəklində biruzə verir. Qaraciyər funksiyasını sıradan çıxardır. Ürək və damar sisteminə təsir göstərir və sırf cinsiy sisteminə aşağıdakı spektrlərdə təsir göstərir. İlkin olaraq düinin sonsuzluğuna səbəb ola bilər. Daha sonra kişi cinsi vəzlərinin funksiyasını poza və nəhayət erektil disfunksiya, yəni kişilərdə cinsi zəifliyə gətirib çıxarar. Qəbul olunan steroid preparatlarının qəfəl kəsilməsi isə kəsilmə sindromu adlanan bir sindromu tətikləyir. Kasılmaz sindromu özünü kişilərdə aşağıdakı aləmatlarla göstərir. İlkin olaraq kişinin əhval-ruhiyyəsinin pozulur. Sonra apatiya yaradır. Apatia dedikdə ətraf mühitə olan laqeydlikdən söhbət gedir və nəhayət kişini depressiyaya sürəkləyir. Ona görə anabolik steroidlərin qəbulu zamanı tam ciddi nəzarət olmalıdır hormonal fona və qəfil olaraq preparatın dayandırılması olmaz. Mütləq Dozaradı da, nə? Azaltmaq şərti ilə preparatı dayandırmaq gərəkər.